Biz vaxtı öldürmədən səhv eləmirəmsə, Sayın İnsaf Əli bəy Hidayət bizimlə olmalıdır, hazır olmalıdır. İnsaf Əli bəy Hidayətə mən bir daha salam ərz eləyirəm və televiziyona vaxt ayırdığı üçün təşəkkür eləyirəm. İnsaf Əli bəy, mikrofonu mən sizə buraxacağım ki, lütfən bugünkü danışığınızın haqqında biraz məlumat verin. Ondan sonra sizin məlumatınızdan sonra çıxışıza qulaq asacağıq. Çıxışdan sonra isə telefonlarımızı açıq qoyacağıq ki, həm vətənlərimiz sual-cavaba qatılmaq istəyənlər sizlərə sual versinlər və ya fikirlərini paylaşsınlar.